Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radarkatorundan izlənilən atmosfer proseslərinə əsasən 1 noyabr saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin davam edəcəyi, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.